Salam, Qanun üçün gündəlik xəbərlərini izləyirsiniz. Ötən gün Varşavada ATƏT-in insan ölçüsü üzrə iclası keçirilib. Blogger Mehman Hüseynov və siyasi məhbus Elgiz Qəhrəmana qarşı həbsdə təzyiqlər atıb. Vətəndaşları qoruyan vəkilləri kim qorumalıdır? Bu gün bunlardan danışırıq, günün digər xəbərlərini də diqqətinizə çatdırırıq, bizimlə qalın. Köçəryan Putinin onu dəstəklədiyini bildirdi. Naxçıvanda maraqlı piyada keçidi düzəldilib. Ötən gün Varşavada ATƏT-in insan ölçüsü üzrə iclası keçirilib. Ordu təkcə kasıb balaları üçün olmamalıdır. Müdafiə Nazirliyində çalışdığım 7 ildə cəbhə bölgəsində vəzifəli şəxsin övladını görmədim. Bunu Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinin sabiq rəisi Eldar Sabıroğlu kütləvi informasiya vasitələrində yayımlanan yeni məqaləsində bildirib. Eldar Sabıroğlu Qarabağ uğrunda savaşda xalqın birliyinin önəminə də diqqət çəkib. Nazir, icra başçısı, prokuror, polis rəisi barədə danışmağa ümumiyyətlə ehtiyac duymuram. Haliyədə nazir tanıyıram ki, iki oğluna da əsgəri xidmətə yararsız kağızı çıxartdırıb xaricə göndərdi. Məktəb direktorunun övladına rast gəlmədim. Xəlil Rıza və Sabir Əhmədov istisna olmaqla, hansısa xalq yazıcısının və şairinin, xalq artistinin, tanınmış müğənninin və iş adamının övladının səngərdə dayandığını xatırlamıram. İnsanı ağrıdan budur. Həlak olanlar da əsasən kasıb küsubun, vəzifəsiz adamların balaları idi. Ancaq vətən təkcə bunlar üçün deyil, dövlət bu ədalətsizliyi aradan qaldırmaqla xalq içərisində öz nüfuzunu qaldırmış olar. Ötən gün Varşavada ATƏT-in insan ölçüsü üzrə iclası keçirilib. İclasa çıxış edən ABŞ nümayəndə heyətinin rəhbəri Michael Kozak deyib ki, ABŞ hakimiyyətlərinin qanunlardan öz fundamental azadlıqlarının fikrin sərbəst ifadə edilməsi, dinc toplaşma və nümayiş həmçinin dini etiqad gerçəkləşdirməyə can atan ayrı-ayrı şəxslərin cəzalandırılması üçün istifadə etməsi faktlarından narahatdır. Məhkəmə sistemi azadlığı demokratik idarə etmənin mühüm atributudur. Bu azadlıqların ciddi pozulduğu ölkələr sırasında Rusiya, Türkiyə və Azərbaycanın da adlarını çəkib. Siyasi motivli təqiblər Azərbaycanda ədalət mühakiməsinin müstəqil olmasına şübhə doğurmaqda davam edir. Tanınmış müxalifətçi lider İlqar Məmmədov 5 il yarım müddətdə həbsdə qaldıqdan sonra avqust ayında apellyasiya məhkəməsi onu 2 il inzibati nəzarət olmaqla azadlığa buraxıb. Biz Azərbaycan hakimiyyətini öz fundamental azadlıqlarını gerçəkləşdirmək istəyinə görə həbs olunanları azad etməyə, İlqar Məmmədov və digər müxalifət xadimlərinin əsasən Əli Kərimli, vəkil İntiqam Əliyev, fəal Anar Məmməd Ədli, jurnalist Xədicə İsmailovanın xaricə çıxışına qadağanı aradan qaldırmağa çağırırıq. Azərbaycanda ilk dəfə olaraq avtomobil yollarında 3D formatlı piyada zolağı çəkilib. Bu yenilik ilk dəfə Naxçıvan şəhərində tətbiq edilib. Piyada keçidinin əsas məqsədi piyadaların təhlükəsizliyinin təmin edilməsidir. Bu ilin əvvəlindən Naxçıvanda bir çox yolların yenidən qurulması işlərinə başlanılıb. Bir müddət əvvəlsə şəhərin mərkəzi prospektlərindən biri Heydər Əliyev prospektində yenidən qurma işləri yekunlaşdırılıb. Prospektdə həmçinin Avropa ölkələrində geniş tətbiq olunan 3D formatlı piyada zolaqlar çəkilib. Belə piyada zolaqlarının digər küçə və prospektlərdə də çəkilməsi nəzərdə tutulur. Ermənistanın sabiq prezidenti Robert Köçəryan Rusiyanın Kommersant qəzetində müsahibə verib. Köçəryan Vladimir Putinin Ermənistanda baş verən proseslərdə ona dəstək olduğunu açıqlayıb. Mən Putinlə şəxsi münasibətlərimi ictimailəşdirmək istəmirdim, amma onun mənə ad günü təbriki ilə bağlı zəngi dəstək xarakteri daşıyırdı. Mən bunu reklam etmək istəmirdim. Köçəryan baş nazir Nikol Paşinyan hökumətini isə populyarizmdə ittiham edib. Onun fikrincə, hökumət üzvlərinin heç biri hərbi xidmətdə olmadığı halda Paşinyanın münaqişə ilə bağlı sərt çıxışları sülhə böyük təhlükə yaradır. Nida Vətəndaş Hərəkatının üzvü Elgiz Qəhrəmanın və blogger Mehman Hüseynovun həbsxanada incidildiyi bildirilir. Bu haqda Nida Vətəndaş Hərəkatından bildiriblər. Elgiz Qəhrəman və Mehman Hüseynov 14 saylı cəza çəkmə müəssisəsində saxlanılır. Nida Vətəndaş Hərəkatından Samir Əsədinin bildirməsinə görə cəza çəkmə müəssisəsində onlara ciddi problemlər yaradılır.
Qonaqların hər ikisinin telefon danışıqlarına məhdudiyyət qoyulub. Mehman Hüseynov bu yaxınlarda mərhum anasının 40 mərasimi günündə evlə danışmağa buraxılmayıb, onu atası ilə danışmağa qoymayıblar. Samir Əsədlinin sözlərinə görə, Elgiz Qəhrəmanın da ailə üzvləri ilə ünsiyyət hüququ məhdudlaşdırılıb. Elgiz Qəhrəmanın ailə üzvlərinin onunla görüşməsinə imkan verilmir. Son vaxtlar görüşə gedən nişanlısına görüş şəraiti yaradılmır. Soyadlarının uyğun olmamasını səbəb göstərirlər. Vətəndaşların hüquqlarını müdafiə edən vəkilləri kim qorumalıdır? Paytaxt sakinlərindən soruşduq. Maraqlı cavablar var, izləyək. Siz də vəkilləri kim qorumalıdır? Vəkilləri dövlət tərəfindən qurulmuş qanunlar məndə qorumalıdır. Yəni, hüquqi şəxslər falan. Siz də vəkilləri kim qorumalıdır? Məncə vəkilləri dövlət qorumalıdır. Çünki bunlar dövlət sahəsində çalışırlar, ona görə məncə dövlət qorumalıdır bunları. Siz də ölkədə hüquqşünasları kim müdafiə eləməlidir? Hüquqşünasları dövlət müdafiə eləməlidir, dövlət baxmalıdır bu işlərə. Yəqin ki, özlərinin o elə bir qurumları var ki, onlar da dəstək olmalıdırlar ola. Siz də ölkədə hüquqşünasları kim müdafiə eləməlidir? Ölkədə hüquqşünasları xalq müdafiə eləməlidir. Çünki hüquqşünas bir qismi xalqı müdafiə eləyir, bir qismi dövləti müdafiə eləyir. Elə deyil mi? Məsələn, prokuror, olan bunlar dövləti tərəfini güdürlər. Vəkil sistemi də xalqın tərəfini güdür. Buna görə xalq müdafiə eləməlidir hüquqşünası. Hüquqşünas Ələsgər Məmmədli vəkillərin son zamanlar təzyiqlərə məruz qalması haqqında kanun üçün suallarına cavab verib. Başlayın. Azərbaycanda vəkilliyin ümumiyyətlə vəziyyəti region ölkələrində, o cümlədən Avropa Şurası üzvü olan 47 ölkə içərisində ən ağır olan ölkələrdən biridir. Birincisi, problem vəkillərin sayı ilə bağlıdır. Hər 10 min əhaliyə bir vəkil təxminən düşür ki, bugün praktik olaraq. Bu da çox ciddi şəkildə vəkil defisiti deməkdir. İkincisi, vəkilliklə məşğul olma proseduru, yəni vəkilliyə girişlə bağlı xeyli çətin prosedurlar var. Hüquqi baxımdan iki mərhələli olsa da, ki, biri imtihan, biri sözlü, belə deyək, müsahibə. Amma praktik olaraq bu ikinci mərhələ daha çox həm burada hüquq bilgiləri ölçülməkdə, həm də insanların faktiki olaraq mənsub olduqları və ya daşıdıqları ideologiya görə ayrı seçkilə məruz qaldıqları ilə yekunlanan nəticələr göz qabağındadır. Xüsusilə son imtihanlardan sonra bir çox tanınmış hüquqşünasın, məsələn Səməd Rəhimli kimi, ondan sonra digər bu tip gənc olub, amma eyni zamanda açıq şəkildə mövqələri olan və hüquqi aspektin də kifayət qədər savadlı olub və yeni, belə deyim, doktrinal yanaşmaları olan şəxslər vəkillikdən kənarda saxlanıldı. Bu onu göstərir ki, vəkilliyə xüsusilə ikinci mərhələ, hansı ki o müsahibə mərhələsi vəkilliyə girişlə bağlı ən böyük siyasi senzuradır. Və bu siyasi senzuranı sırf ideolojik baxışları, siyasi çıxışları bəlli bir qrupla üst-üstə düşməyən, yəni bu vəkillər kollegiyasının rəhbərliyi səviyyəsində olsun ya da hökumət səviyyəsində olsun düşməyən şəxslər kənarda qalır. İkinci bir problem odur ki, vəkil olub və ya bir formada daha öncə vəkil olmuş şəxslərin də vəkillik fəaliyyəti ilə sərbəst məşğul olma imkanları minimumdur. Nə mənada minimumdur? Birincisi, vəkillərin öz müvəkkillərini müdafiə ilə bağlı istənilən informasiyaların cəmiyyətə çatması faktiki olaraq onların həmin məsləkdən atılmasına gətirib çıxara bilir. Məsələn, çoxlu nümunələr var. Bununla bağlı Yalçın İmanov nümunəsi var. Bununla bağlı ən son indiki halda Elçin Sadıqov təzyiqlərlə üz-üzədir və artıq haqqında prokurorluq müraciət edib vəkillər kollegiyasına. Eyni zamanda vəkillərin konfidensial ünsiyyətinə ciddi müdaxilələr var. Bu son Elçin Sadıqovun öz müvəkkili ilə Yusif Səfərovla danışan zaman onun qeydə alınmış və ya orada keçdiyi iddia olunan çıxışın daha sonra prokurorluq tərəfindən vəkillər kollegiyasına göndərilən qərarda əsas kimi göstərilməsi çox aydın şəkildə göstərir ki, qanunsuz şəkildə vəkillə onu müdafiə etdiyi şəxs arasındakı danışıqdan istifadə olunur. Eyni zamanda tək bu da deyil, çox sayda vəkillər var ki, daha öncədən prosesdən uzaqlaşdırılıb, Aslan İsmailov kimi,
eyni zamanda Əlayif Həsənov kimi, Əsəb Əli Mustafayev kimi, hansı ki, məsələn, Avropa Məhkəməsi nəzdində Azərbaycandan ən çox qərar, hətta Avropa Şurası üzv olan ölkələr içərisində bildiyim qədərilə Əsəb Əli Mustafayev 130-dan çox qərar qəbul etdirə bilən vəkillərdən birincisidir və onun fəaliyyəti Vəkillər Kollegiyasında dayandırılıb. Bu özü onu göstərir ki, kim daha çox müdafiə edə bilirsə, onlar bir formada vəkillikdən kənarda durmağa çalışılır. Kim daha çox hüququn yanında yer alırsa, bu Vəkillər Kollegiyasında nədənsə sevilmir və kollegiyanın yeni rəhbərliyindən bir gözlənti vardı ki, o daha peşəkar məsələlərə yanaşacaq, amma istər vəkilliyə qəbul imtahanlarından sonrakı müsahibə mərhələsindəki ayrı seçkiliyə məruz qalmalar, istərsə də ondan sonra yəni bu yeni kollegiya formalaşandan sonra vəkillikdən ya müvəqqəti dayandırılan bir illik müddətə ya da uzaqlaşdırılan şəxslərin kateqoriyası, məsələn İradə Cavadova kimi rəyasət heyətinin belə üzvü olmuş şəxsin kənarlaşdırılması onu göstərdi ki, yeni kollegiyada gözləntiləri qarşılamayıb. Yəni azad vəkillik fəaliyyəti üçün gözləntiləri qarşılamayıb. Ola bilər ki, kimin üçünsə gözləntiləri 100% qarşılayıb. Mən buna bir şey deyə bilmərəm. Amma vəkillik aspektindən, vəkilliyin hüquq müdafiə sistemi içərisindəki yeri aspektindən Vəkillər Kollegiyası təəssüf ki, hal-hazırda vəkillərin mənafiyini müdafiə etmir. Bugün olan xəbərlərimiz bu qədər. Sabah eyni saatda, eyni vaxtda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.